Azərbaycan polisi Qarabağda ermənilərin tərk etdiyi evləri qoruyur. Publika az xəbər verir ki, bu haqda İravunk nəşri Qarabağda qalan erməni sakinlərə isnadən məlumat yayıb. Nəşr qeyd edir ki, ermənilər Ermənistana qayıtdıqdan sonra onların yaşadığı evlər Azərbaycan polisi tərəfindən mühafizə altına alınıb. Evlərdə əşyalara qədər heç nəyə toxunulmayıb. Azərbaycan polisi evlərin qapılarını bağlayıb və mühafizə altına alıb. Qarabağda qalan erməni sakinlər bildirirlər ki, Ermənistana gedən ermənilər geri qayıtmaq istəyərsə, çıxdıqları evlərində yaşayabilmələri üçün hər cür şərait var, nəşir yazır. Ermənilər tərəfindən etiraf edilən bu fakt Ermənistanın Azərbaycana qarşı güya etnik təmizləmə, deportasiya kimi iddialarını alt-üst edir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.